Salam, hörmətli dostlar. Mənim bugün canlı sizə müraciətim var. Hər bir kəsdən xahiş edirəm mənə bu məsələdə yardımcı olsun. Əsasən də jurnalist dostlarımdan, sayt rəhbərlərindən xahiş edirəm ki, bunu tez bir zamanda adiyyəti orqanlara çatdırsınlar. Çünki mən bu qədər başımı itirmişəm, heç bilmirəm kimlərə müraciət edeyim. Demək, başımıza gələn bir hadisə, bacıoğlu son 3-4 ildə Topazda böyük pullar uçurmuş və bir-iki nəfər bilirmiş, bunu gizlədirmişlər bizdən. İndi mən bugün bilmişəm, məndən də gizlədirmişlər, təəssüf olsun ki, qarşısını alardım ən azından. İndi də dünən böyük borc alıbdı, Topazda uçurdu və bunun üstü açılıbdı. Dünən ölümlə hədələyib özünü maşınından dağdan atacağım deyə onu polis, yol polis xidmətinin köməyi ilə onu tapdıq, evə gətirdik, bugün telefonunu keçirdikdi, telefonu yuxarıda göstərmişik. Həmin o telefon vasitəsilə yəqin ki, onu tapmaq mümkündür, özünü öldürəcəyi ilə hədələyib evdən çıxıb. Xahiş edirəm, bunu paylaşın, həm də bu ictimailəşdirməkdə məqsədim odur ki, bu məsələni qohum-əqrəbə bütün ev oba bilir. Və mən istəyirəm ki, bunu bütün Azərbaycan xalqı bilsin ki, bu cür az imkanı olan və biraz imkanı olan şəxslərin bir çox yüzlərlə insanlarda bu problemi yaşayır. Amma hamı gizlədir ki, ayıbdır. Qohum-əqrəbə bilməsin, qırağa çıxmasın. Əslində bilsin və bu cür Azərbaycanda mən elə bilirdim, qumarxanaları yoxdur. Topaz kimi qumarxananın bağlanmasına hər birimiz etiraz edək. Ən əsası, bugün bu dəqiqə mən bacım oğlunun həyatı məni maraqlandırır. Xahiş edirəm, onun tapılmasında mənə yardımcı olasınız. Telefon nömrəsi yuxarıda göstərmişəm, 055 ilə bağlıdır. Yəqin ki, onu polislərmi, ya Baksel şirkətinə zəng eləmişik, deyir ki, bəs bu məhkəmənin, nə bilim, prokuraturanın qərar olmadan biz heç nə deyə bilmərik və bunu da düzü, bu məsələləri də təcil eləməsə sonradan gec ola bilər. Bağışlayın, hamınızdan üzr istəyirəm və yardımcı olmanızı istəyirəm. Çox sağ olun.